Son günlər artan təxribatlar Brüssel görüşü öncəsi gözlənilən idi. Noyabrda Rusiyanın təşkilatçılığı ilə iki dəfə görüşlərdən imtina edən Nikol Paşinyanın məqsədinə çatmaq üçün Azərbaycan prezidenti ilə Avropanın göbəyində görüş keçirmək istəyi təsadüfü deyil. Rusiyanın orbitindən çıxmaq üçün Ermənistan baş nazirinin yaxın aylar ərzində daha da səylə çalışdığı sirr deyil. Amma 44 günlük müharibə ilə Rusiyanın Ermənistanda mövqelərini daha möhkəmləndirdiyi üçün Paşinyanın manevr imkanlarının məhdudlaşmağa doğru getdiyini deyə bilərik. Nəticədə əslində Sorosun layihəsi kimi hakimiyyətə gəldiyi zaman qarşısına Ermənistanı bütünlüklə Rusun caynağından xilas edib Avropaya inteqrasiya yolunu seçən Paşinyan Azərbaycanla apardığı haqsız savaşda məğlub olduğu üçün xilası müşkülə çevrildi. Demək olar ki, ağır məğlubiyyətdən sonra Nikol Paşinyan Ermənistanın Qarabağsız xarici siyasət konsepsiyasını qurmağa çalışır. 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan ordusunun 30 illik işğala son qoyması və post-konflikt dövründə də bütün mövqelərdə üstünlüyü ələ keçirən rəsmi Bakı bunu Paşinyana məcbur etdi. Qarabağın dağlıq əraziləri ilə bağlı Azərbaycana qarşı torpaq iddialarının əl çəkməyən Ermənistan rəhbərliyi və revanşist qüvvələr qarşılarında daha güclü arqument gördülər. Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ilə bağlı fərmanı erməniləri Zəngəzurun qərb hissəsi ilə bağlı məsələdən narahatlığını artırdı. Qərbi Zəngəzurun da tarixi Azərbaycan torpaqları olduğunu və bunun tarixi ilə bağlı son açıqlamalarını dolğun şəkildə informasiya verən İlham Əliyev bu çıxışları ilə rəsmi İrəvanı yeni gündə müzakirəsinə məcbur etdi. Son olaraq Ermənistan parlamentinin Mənim Şərəfim Var fraksiyasından olan deputat Anım Kırçyanın ötən gün parlamentdə 9 noyabr 2020-ci il tarixli bəyanatının 9-cu bəndindən sitat gətirərək indi sual yaranıb. Bu bir neçə kilometr uzunluğunda dəhliz deyilsə bu nədir? Deməsi ermənilərin növbəti xulyalarının arzularının üstündən xətt çəkdi. Başnazir Nikol Paşinyan Sem Kırçyana cavabında bildirib ki, Ermənistan bütün iqtisadi və nəqliyyat kommunikasiyalarının açılmasında maraqlıdır. Bəli, biz Azərbaycanın qərb rayonlarının dəmir yolu və avtomobil yolları alması kontekstində regionda bütün iqtisadi və nəqliyyat kommunikasiyalarının açılmasına hazırıq və maraqlıyıq. Azərbaycan Naxçıvan Muxtar Respublikası Ermənistan ilə Azərbaycan ərazisindən keçməklə İran və Rusiya ilə avtomobil və dəmir yolları ilə əlaqəni əldə etməlidir. Göründüyü kimi Ermənistan rəhbərliyinin ziddiyyətli açıqlamaları bir-birini əvəz edir. Əgər dünənə kimi Paşinyan dəhliz məsələsinə qarşı çıxdığını deyirdisə, bugün artıq dəhlizin vacibliyindən danışır. Bugün Ermənistanı tək düşündürən Zəngəzur dəhlizi ilə bağlı məsələnin onların arzuladığı kimi yekunlaşmasıdır. Amma Azərbaycan formalaşdırdığı reallığı yaratdığı gündəlik əsasında inkişaf etdirmək niyyətində də Azərbaycanın Zəngəzur dəhlizində tunellərin tikintisinə başlaması belə deməyə əsas verir. Oktyabr ayında təməli qoyulan Haradiz-Cəbrayıl-Zəngilan-Ağbənd avtomobil yolunda ümumi uzunluğu 6 kilometr olan ümumilikdə 3 tunelin tikintisi nəzərdə tutulub. Layihəyə əsasən yolun ümumi uzunluğu 124 kilometrə yaxın olacaq, onun üzərində 23 avtomobil körpüsü, 8 yol qovşağı, 55 yeraltı və yerüstü keçid tikiləcək. Rəsmi Bakı işləri tam sürəti ilə davam etdirir. Azərbaycan və Türkiyə prezidentlərinin təşəbbüsü ilə altılıq formatının ilk iclasının başlaması üçün son hazırlıqların davam etməsi də deyilənlərə bir sübutdur. Ermənistan rəhbərliyi isə Zəngəzur dəhlizinin açılması ilə bağlı görülən işlərdən daxili auditoriyasının və revanşist qüvvələrin diqqətini yayındırmaq, eləcə də Rusiyadan asılılığı ən pis halda azaltmaq məqsədi ilə Qarabağda Şərqi Zəngəzur istiqamətində təxribatlarına ara vermir. Rəsmi İrəvan-Brüssel görüşünə kimi hər iki məqsədinə nail olmaq üçün mümkün qədər vəziyyəti gərgin saxlamağa çalışır. Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonu ərazisində əlavə canlı qüvvə və döyüş texnikası cəmləşdirməklə növbəti təxribata əl atması da bu prosesin bir hissəsidir. Ermənistan yeni müharibə istəyir. Təbii ki, xeyr. Bununla Paşinyan sərhəddəki vəziyyəti daha da gərgin saxlayaraq dekabrın 15-nədəki görüşə əlini daha güclü etmək niyyətindədir. Bölgədə müharibə şəraiti hökm sürür, münaqişə səngiməyib, Rus sülh məramları sülh yaratmaq prosesinin öhdəsindən gələ bilmir. Səngəl qərb Azərbaycanla belə bir vəziyyətdə sülh sazişinin imzalanması mümkünsüzdür. Paşinyan bu bəhanələri özünə arqument seçərək həm də üç tərəfli bəyanatları iptal etmək Soçi görüşünün əhəmiyyətini suya atmaq fikrindədir. Lakin bunların heç birinə Moskvada imkan verməyən əsas tərəf olacaq. Çünki bölgədə vəziyyətin gərginləşdiyi aralarında müharibə iddialarının durmadan artdığı Ukrayna ilə hətta 2-ci Dünya müharibəsinə belə səbəb ola biləcəyi ehtimalı yüksək olan Rusiya üçün bu arzu olunmazdı. Göründüyü kimi bütün ümidini Avropa səfərinə bağlayan Paşinyan Minsk qrupunun yenidən bölgənin siyasi gündəmində fəal yer alması üçün Qərbin dəstəyini alacağını, Bakını razılığa gətirməyi bacaracaqlarını düşünsə də umudur ki, Prezident İlham Əliyev 30 ilə yaxın müddət ərzində separatçıları işğala son qoymağa deyil, əksinə status-quonun dayanıqlığının artırılmasına xidmət edən fəaliyyət nümayiş etdirən ATƏT-in Minsk qrupunun yenidən eyni ssenarini təkrarlaması üçün şans verməyəcək.
Azərbaycan 44 günlük müharibə ilə yaratdığı əlverişli vəziyyətdən maksimum yararlanmağı hədəfləyib. Rəsmi Bakı bir daha Minsk qrupunun həmsədr ölkələrinin hər hansı bitmiş, bağlanmış, görbaqor olmuş, artıq unudulmaqda olan status münaqişə dağlıq Qarabağ kimi terminləri yenidən gündəm etməsinə imkan verməyəcək.